Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Azərbaycan Alimi Fizika Riyaziyyat Elmləri Doktoru, Professor, Akademik Azərbaycan Milli Elmlər Akademiyası Fizika İnstitutunun Moleküler Spektroskopiya Laboratoriyasının müdürü Çingiz Aveysoğlu Qacar vəfat edib. Oxu 24 gün xəbər verir ki, alim 92 yaşında dünyasını dəyişib. Mərhum bugün 2-ci fəxri xiyabanda torpağa tapşırılacaq. Allah rəhmət eləsin qeyd edək ki, Çingiz Aveysoğlu Qacar 1929-cu il iyunun 6-sında Bakı şəhərində anadan olub. Gəncədə yanğın hadisəsi baş verib. APA-nın yerli bürosunun məlumatına görə hadisə şəhərin Heydər Əliyev prospektində yerləşən 4 mərtəbəli binanın sonuncu mərtəbəsində qeydə alınıb. Sözü gedən ünvandakı mənzildə yanğının anidən baş verdiyi bildirilib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. İlkin məlumata görə yanğının qaz sızma səbəbindən baş verdiyi ehtimal olunur. Yanğın zamanı 3 nəfər 1981-ci il təvəllüdlü Cabbarov Mirmehdi Mirağaoğlu, 1962-ci il təvəllüdlü Rzaev Rozigər Salmanoğlu və 1966-cı il təvəllüdlü Rzaeva İradə Oqtay qızı yanıq xəsarət alıb. Bina sakinləri təxliyə edilib.